sonda tærtər işi üzrə araşdırmalar davam eləyir və məndə olan məlumata görə siz də həmin məhkəmə prosesində iştirak edirsiniz və canlı olaraq hansı prosesin getdiyin şahidisiniz. Elə ilk sualı da ondan başlamaq istəyirəm ki, ümumiyyətlə məhkəmədə, məhkəmə prosesində iş necə aparılır? Mərat xanım, tærtər şeyi ilə bağlı sizin efirlərdə də çox geniş reportajlar getmiş, həm o zaman ictimai təhqiq zamanı Azərfində məfirində başlayan və sizlərin də dəstək verdiyi bir kampaniyadan bilirsiniz ki, tərter işinin əsas həyata keçirən və məsuliyyəti olan, məsuliyyətə cəlb olunmalı olan bir generalitet var. Bu geosiyasi məsələdir və aydın məsələdir ki, bir hərbi hissədə, cəfə bölgəsində bir proses baş verirsə, hərbinin daxilində, orada generallar iştirak eləyirsə, gizir kimdir, maxtə kimdir? Dedə canı şimdi, polkovnik çimdi. Təbii ki, ki yəni, əmr olmalıdı ki, icra olunsun. Təbii. Özü də bu şəkildə icrada gedir söhbət. İnkvizisiya məhkəmələrində verilən işgəncələr kimi işgəncələrin olduğu, hər cür kütləvi azadlıqdan məhrum etmə, kütləvi işgəncəyə cəlb etmə, yəni Hı. belə maştablı bir əməliyyatı həyata keçirmək üçün bir yerdə həm hərbi prokurorluğun, həm ordunun lüftəs generalları iştirak edirsə, orada e, yalnız e, Aşağı rütbəli insanlar yalnız qanunsuz əmri icra etdiklərinə görə məsuliyyət təcəlb edilə bilərlər. Qalan bütün hallarda geosiyasi məsələdir, içində xain şəbəkə məsələsi var, xarici kəşfiyyatın oyunudur, e, daxildə generaların hakimiyyətə gəlmək istəyidir, fərqi yoxdur. Hansı səbəbdən olmasından asılı olmayaraq bir yerdə generallar varsa 4 Hərbi mühafizə qurumunun bəyanatı ilə başlayan bir e, cinayət prosesi, təqibi prosesi varsa, həm ordunun daxilində daxili təhqiqat təhqiqat aparır, həm prokurorluq aparır, həm dövlət dörd dövlət qurumu bəyanat verir, təhlükəsizlik qurumları və s. hamısının iştirakı ilə həyata keçirilən bir proses varsa, bu prosesdə məsuliyyətə cəlb olunmalı adamlar təbii ki, generallar olmalıdır. Dolayılı olaraq bu günkü gəldiyimiz nöqtədə ki keyfiyyət qanununda əməli icra etməyə məcbur edilən şəxslər həm təşkilatçı, həm əsas günahçı kimi ə, yenidən ikinci dəfə bəziləri məhkumluq həyatı yaşayaraq həbs olunurlar və bir proses başlayırsa, bununla da proses yekunlaşdırılmaq istəyirsə, deməli açıq-açıq cəmiyyət də görür, zərər çəkənlər də görür ki, hüquq işləmir və ə, ə, əsas məsuliyyətə cəlb olunmalı olan yəni mən şərt olaraq generalitetdiyə qruplaşdırdığım hissəni e, məsuliyyətə cəlb olunması artıq cəmiyyətdə suallar yaradır ki, burada əsas günahçılar məsuliyyətə cəlb edilmir. E, və bu suallar yarandıqca da iki məhkəmə prosesi başladı. Hər iki korpusla bağlı bilirsiniz. Çimət e, Ətasenovun korpusunda həbs olunan yalnız e, ən yüksək rütbəli Vüsal Ələsgərovdu, briqada komanderi idi. E, digər korpusla bağlı həyata keçirilən həbsdə ən yüksək həbsolunan zabit, düzdür, general idi, amma o həmin korpusda korpusun qərargah rəisidir. Və hər iki korpusdandı müəyyən mahi digər ə, birində brigada komandirinin mavini və yenə də əvvəlki 1918-ci ildəki məlum məhkəmədə həbsolunanlar sonradan hərbi vaxtda azadlığa çıxan qrupun bir hissəsi hər iki tərəfdə Və təbiq olaraq aydın məsələdir ki, generalitet məsuliyyətə cəlb edilə bilmir. Generalitet məsuliyyətə sübut yetərsizliyindənmi, dəlil yetərsizliyindənmi məsuliyyətə cəlb edilmir? Bu həqiqət deyil, çünki hətta ictimai təhqiqat, media araşdırması sübut eləyib ki, burada bu generaların məsuliyyəti var və məsuliyyətə cəlb edilməlidirlər. E, amma həm də biz bilirik ki, Tärtər işi Siyasi məsələ və geosiyasi məsələdir. Siyasi məsələdirsə, tətərrüşlə bağlı yeni istintaq qrupunun yaradılması da siyasi qərardan oldu. Zaten hakimiyyət də bunu belə ifadə etdi. Yenidən Baş Prokurorluqda yeni istintaq qrupuna görə yaradıldı ki, 7 dekabr aksiyası oldu, prezidentə imza la razıət olundu. Həmzələr çəkənlər, həm cəmiyyət dəstək olaraq prezidentin təşəbbüs götürməsi xahiş edildi və prezident təşəbbüs götürdü, siyasi rəy də ortaya qoyuldu, yeni istintaq qrupu yarandı. Bunda belə çıxır ki, yeni istintaq qrupu bizə də aydındır. Biz də bilirik ki, Şərqdə ədalət məsələsi belədir. Qərbdə ədalət hüquqdur, Şərqdə ədalət siyasətdir. Mərhəmətə bağlıdır. Hansısa birinci şəxsin, yəni ölkədə hal-hazırda bu İğam Əliyevin siyasi iradəsinə bağlı olduğu üçün istintaq generalları məsuliyyətə cəlb etməsi üçün İlham Əliyevin siyasi iradəsi olmalıdı. Yəni İlham Əliyev qərar verməlidir ki, generallar həbs edilsin. Bu artıq Azərbaycan e, siyasi siyasətin olimpində olan, prosesləri bilən yetkin media və cəmiyyət üçün aydın məsələdir. Həm də biz bilirik ki, tərterişi siyasi məsələlə olması ilə yanaşı, geosiyasi məsələdir və bu generalitetində bir çoxunun e, Rusiyadan, digər xarici ölkələrdən yumşaq desək geosiyasi asıllığı var. Və bu geosiyasi asıllıqdan dolayı onların məsuliyyətə cəlb edilməsi həm də geosiyasi məsələdir. Yəni Rusiyanın geosiyasi statusuna uyğun, Rusiyanın hal-hazırdakı qlobal güc balansındakı rolunun nə qədər azalacağına bağlı məsələdir. Yəni ortaya təhlilimizdən ortaya bu çıxır ki, adı çəkilən generaların Yəni Çimətəsan ordan tutmuş Xəllalbəyovdan tutmuş Nəzməddin Sadıqovdan Zakir Həsənova qədər və orada digər generaların da adı çəkilir. Orda ümumiyyətlə prosesdə bütün iştirak edən general, bir yerdə general varsa, və orada qanunsuz minlərlə adamın işgəncə görməsi varsa, ən böyük məsuliyyət təbii ki, generallara düşür. Və burada bu qərar nə zaman veriləcək, bu artıq geosiyasi istiqamətlərdən asılı məsələdir. Bu Ukrayna ilə Rusiya arasında muharibənin nəticəsinə də bağlı məsələdir. Yəni o mənanədə ki, nə qədər qəribə görünsə də, bilinməlidir ki, əgər Ukrayna-Rusiya müharibəsində Rusiya məğlub olacaqsa və Putin hakimiyyətdən gedəcəksə, əgər nəvir Rusiya dəyişəcəksə, yeni bir Rusiya ortaya çıxacaqsa, təbii olaraq onun Azərbaycan kimi ölkələrdəki generalitet səviyyəsində və digər kəşfiyyat səviyyəsində təmsilçiliyi, geosiyasi təmsilçiliyi həyata keçirildiyi proteksiyunist siyasətin də önü ona uyğun azalacaq və ya artacaq. Ona görə də Tərtər şəhəri ilə bağlı məsələ həm də dediyim kimi regionda gedən proseslərə bağlı məsələdir. Region bu dəqiqə həssas regiondur və bu həssas regionda hər an İranla, Ermənistanla hansısa qarşıdurmaların qaçınılmaz olduğu ilə bağlı reallıqlar ortada olduğu bir vaxtda Birdən birə əgər soyuq hüququ işlədirsənsə tærtər işində Azərbaycan ordusunun çox hərbi hissələrində elə mayordandan yuxarı çox adamlar həbsə getmədi. O yəni, zaman bu tamaşa kimə lazımdı? O məhkəmə tamaşası kimə lazımdı? Məhkəmə... Əgər siyasi maraqlar varsa, əgər Azərbaycan daxilində bu cinayət törədilirsə və biz onların heç birini cəzalandıra bilmiriksə, kimlərəsə bağlayıqsa, o zaman bu tamaşa kimə lazımdı? E, bir, e... Bu ən azı vaxt udmaq üçündü. Bilirsiniz ki, ilk məhkəmə günü tərtər şəhər ilə bağlı bu yeni başlayan ilk məhkəmə günü prokurorluq aməkdaşı elan elədi ki, bugünkü məhkəmə qruplara bölünüb, yəni təqsirləndirilən şəxslər bu məhkəmə yekun məhkəmə deyil. Baş prokurorluqdakı istintaq bağlanmayıb istintafişi açıqdır. Yeni-yeni şahid ifadələri ortaya çıxa bilər yeni-yeni təhsilləndirilə bilər şəxslər ola bilər. Bu o deməkdir ki, bir siyasi iradə dolaylı olaraq prokurorluğun dili ilə demək istəyir ki, bu iş bu dəqiqə bu adamlara hansı formada iş verməklə, bunların üzərinə yıxmaqla yetinməyəcək. Bu bir ə, seçilmiş bir üslubla deyilmiş, bir verilmiş dövlətin verdiyi mesajdır. Amma dediyim kimi, bu güncü tamaşa da həm də ona görə lazımdır ki, ə, cəmiyyəti daha çox tərter işinin ətrafına çiridləmək mümkün olsun. Bəs bu da bundan fayda kimi də görmək lazımdır. Yəni cəmiyyət görməlidir ki, tərter işində eee bu baş verən yeni bir mərhələdə bu cür ağbədiyə işlər var və bu, bu bu problemlər var. Biz məsələn burada təhlil eləyirik də bunun geosiyasi tərəfləri var ə riskli döənəmdir. Şəkildə siyasi hakimiyyət bu gün hansısa risklər var və ya razılaşmalar var ki, o generalların həbsi ilə bağlı qərarlar verilməyib. Bütün hallarda həm də bu tamaşa ona görə lazımdır ki, bir qrupda gerçəkdən rahatlaşsın. Çünki zərər çəkənlərin içində bir qrupda, indi mən orada yaxınları öldürülənləri nəzərdə tutmuram özü birbaşa ağır işkəncə görənləri. Bəzi insanlar var ki, məsələn, hal-hazırda ordu mənsublarıdır, həm də cəliləran məhkəmələrdə iştirak edirlər. Onlara deyək ki, bir müsaləhəçiyə qədər cəzalandırmı hardasa təmin eləyir və onların hardasa hisslərini təmin eləyirlər. Mənim insan bir də müzakirə üçün yeni istiqamətlər açılırdı. Bütün hallarda istintaq da zamanı uzada bilməz ki, geosiyasi məsələyə görə. Nəhayət bu istintaq bir formada bağlanıb verilməlidir məhkəməyə. İndi o bağlanmır, verilir məhkəməyə, çünki 1 il 3 aydan çox vaxt keçib, ortada da bütün şahid ifadələri var, iqtisadi təhqiqatlar da var, həm də prokurorluq orqanlarının təhqiqatları da var. Ona görə də bu seçilmiş bir orta yoldur. Yəni də burada məsuliyyət düşür cəmiyyətin üzərinə mə bir az. Yəni cəmiyyət dediyimdə mən xalq falan sahibə, mən çalışıram ki